Mən düşünürəm ki, danışıqlar zaten yox idi. Amma az bir gözlənti var idi noyabrdan sonra. Amma hələ noyabrda çox var da. Yəni mən ilin axırına qədər, yəni Amerikada yeni prezidentin hakimiyyətə yəni vəzifəyə başlayana qədər, yanvar ayının 20-sində başlayacaq. Ona qədər mən Ukrayna cəbhəsində böyük fəallıq gözləyirəm. Həm Ukraynanın fəallığını gözləyirəm. Ukrayna fəallığını. Həm Ukraynanın fəallığını gözləyirəm, həm də Rusiyanın fəallığını gözləyirəm. Çünki hər iki tərəf hərb meydanındakı, yəni savaş meydanındakı balansı öz lehinə dəyişdirmək, öz əleyhinə olan durumları ortadan qaldırmağa çalışacaq. İndi bu Kursk hücumu ilə Rusiyanın bu istiqamətdəki səyləri daha da aktivləşəcək bu istiqamətdə, yəni Kursk'da və Bryansk'da başqa yerlərə. Yəqin ki, Rusiya başqa yerlərdən ora rezervlər gətirəcək. Bunun bir başqa hərbi tərəfi də olacaq ki, Rusiyanın, yəqin ki, Rusiyanın Xarkovda, başqa yerlərdəki hücumları üçün bu Kursk'dan, Bryansk'dan, Belqorod'dan, oralardan əskərlər yığılırdı ora. İndi Ukraynanın oralara da hücumun olması, olma ehtimalının artması, Kursk'dakı hücumu ola bilsin ki, o cəbhədən nələr isə bura transfer etməyə ya da Rusiyanın başqa cəbhələrindən. Bura Cənubi Qafqazda, sərhəddə daxildir, bura şeydə daxildir, uzaq şərqdə daxildir. Oralardan müəyyən hərbi qüvvələri bölgəyə gətirə bilər. Bir an öncə. Ehtiyac yarana bilər deyirsiniz ki, ehtiyac var zaten bu proseslərə. Çünki yəni Ukraynanın hücumunun qarşısını ala bilmənin yolu ya xəbər köhnə o biri cəbhələrdən nələrsə götürüb bura transfer eləməkdir, ya da başqa yerdən gətirməkdir. Mən ikisinin də olacağını düşünürəm. Çünki uzaq şərqdən ora hərbiçilərin gəlməsi, prosesi filan yetərincə zamandır. O sırada ən azından yaxından bəzi qüvvələri, o rezervləri filan, başqa qüvvələri ora cəlb eləmə ehtiyacı var ki, Ukrayna hücumu inkişaf eləməsin bu çərçivədə. Bu da Ukraynanın ərazisindəki Rus hücumlarını müəyyən mənada axsada biləcək şey ola bilər. Hətta məsələn, Rusiya oradan yetərli qədər böyük gücü götürüb Kurska ya da Bryanskada ya da öbür tərəflərə yönəltsə, bu dəfə Ukrayna həmin cəbhələrdən da irəliləmə imkanı verəcəyiniz. Həmin cəbhələrdən hücuma keçə bilər. Yəni, bunlar da şeydir və bu təbii ki, bütün bunlar dediyim kimi, önümüzdəki 6 ay içərisində bu istiqamətdə məncə fəallaşmanı, hərbi cəhətdən fəallaşmanı görə bilərik. O ki, qaldı müzakirələrlə bağlı şeyə, tam da bu günlərdə Ukrayna prezidentinin rəhbəri Yermak bir müsahibə verdi Interfaxa və Interfax Ukraynaya və orada demişdi ki, yəni, belə bir sual gəlmişdi ki, Ukraynadakı sülhün təmini ilə bağlı ikinci beynəlxalq konferans planlaşdırılır. Buraya Rusiyanın iştirakı ilə bağlı necə baxırsınız bu istiqamətdə? Orada ora verdiyi cavabı əslində, ümumən şərh eləyində gözündə görürsən ki, əslində Rusiyanın o tədbirə iştirakı məsələsi Ukrayna tərəfindən göz ardı ediləcək bir ehtimal kimi görünmür. Yəni, onlar da başa düşürlər ki, 6 ay sonra Ukraynanın qərbdən alacağı dəstəklərin potensialı azalacaq. Yəni, mən azalacağını düşünürəm. Hətta Haris seçilsə belə, Ukrayna bu qədər, yəni Biden administrasiyasında olduğu qədər... Biden siyasətini davam etdirməyəcək deyirsiniz. Biden administrasiyasında olduğu qədər öncəlikli olmayacaq. Biraz daha geri planda olma durumunda qalacaq deyə düşünürəm. Çünki başqa məqamlar... Qazi məsələsi ilə bağlı məqamlar, ondan sonra Tayvanla bağlı məqamlar, İran məsələsi ilə bağlı məqamlar aktuallaşır. Bu məsələlər var. O baxımdan mən açıqcası biraz daha geri plana düşəcəyini düşünürəm. Hətta məsələ Kemal Harris'in seçki kampaniyasına baxdığınız zaman Ukrayna məsələsi bundan 2 il əvvəlki administrasiyanın yanaşması ilə müqayisəyə baxdığımız zaman sanki seçki kampaniyasında daha arxa planlara itilibdir. İkinci plandadır deyirsiniz. Bəli, daha geri planlar etilib. Çox danışılmır. Kemal Harris bununla bağlı çox danışmır. Bu da bu ehtimal yaradır ki... Hələ Kemal Harris ehtimal üçündən deyirik de. Yəni, Trump'ın daha yüksək olduğunu düşək. Kemal'ın məncə, Trump'ın məncə Zelenski ilə görüşdə, yəni belə Lord ilə desək, xalq ilə desək, Zelenskiyə bu məsələni mən gələnə qədər... Həll elə, göstərişi verir deyirsiniz. Bir fikir ortaya qoyulduğunu, yəni mən gəlsəm, yəni mən gələnə qədər bu məsələdə kritik aşamanı keçin. O zaman... Mən bir ritorikanın da gündəmə gəldiyini düşünürəm açıqcası.